Bugün Azərbaycan İlahiyyat İnstitutu və Mənəvi Dəyərlərin Təbliği Fondunun birgə təşkilatçılığı ilə Mənəvi Dəyərlər Sistemində Nəsimi Fenomeni mövzusunda dəyirmi masa keçirilib. Dəyirmi masana giriş nitqi ilə açan İlahiyyat İnstitutunun rektoru Ceyhun Məmmədov bildirib ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev, görkəmli şair və mütəfəkkir İmadəddinin Nəsiminin Azərbaycan dilinin və ədəbiyyatının inkişafında müstəsna xidmətlərinə görə 2019-cu ilin Nəsimi ili elan olunması haqqında 11 yanvar 2019-cu il tarixli sərəncam imzalayıb. Rektor qeyd edib ki, dövlətimiz tərəfindən Nəsimi ilinin elan edilməsi ədəbə verilən dəyərin, hörmət və ehtiramın ən yüksək göstəricisidir. Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmailov bildirib ki, Ulu Öndər Heydər Əliyevin xalqımızın milli mənəvi və mədəni irsinin inkişafı sahəsindəki fəaliyyət istiqamətləri bugün Prezident Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Vurulub ki, dövlət başçısının təşəbbüsü ilə şairin bütün əsərləri latın qrafikası ilə yenidən nəşr olunub. 2007-ci ilin may ayında Parisdə UNESCO-nun mənzil qərargahında Nəsiminin vəfatının 600 illiyi qeyd edilib. 2018-ci ilin sentyabr ayında ölkəmizdə ilk dəfə Nəsimi Şeir İncəsənət və Mənəviyyat Festivalı keçirilib. İran İslam Respublikasının Azərbaycandakı səfirliyinin mədəniyyət mərkəzinin sədri Əsgər Farsi Nəsiminin zəngin yaradıcılığı haqqında söhbət açıb. O qeyd edib ki, daim təfəkkür bədii söz sənətinin son dərəcə qiymətli incilərini meydana gətirib. Azərbaycan Milli Elmlər Akademiyası Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun aparıcı elmi işçisi filologiya üzrə fəlsəfə doktoru Səadət Şıxıyevə bildirib ki, İslam irfan ədəbiyyatının ən qüdrətli nümayəndələrindən biri olan Nəsimi poeziyada fəlsəfi fikrin təməlini qoyanlardan biridir. Nəsimi yaradıcılığında sufizm və multikultural mədəniyyətin qabarıq nəzərə çarptığını qeyd edən Səadət Şıxıyeva daim təfəkkürün Azərbaycan poetik dilinin inkişafına böyük təsirini vurğulayıb. Türkiyə Respublikası Kastamonu Universiteti Fən Ədəbiyyat Fakültəsi Çağdaş Türk Ləhcələri və Ədəbiyyat Kafedrasının müəllimi Profesor Vüsalə Musalı bildirib ki, mütəfəkkirin bədii yaradıcılığının tədqiqi Azərbaycan dilinin və şeirinin, ümumiyyətlə, irfan ədəbiyyatının tarixi inkişafının öyrənilməsi baxımından böyük əhəmiyyətə malikdir. Dərmi masa mövzu ətrafında məruzələrlə davam etdirilib. Cabir Məmmədov, Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.